Müsəlman ailə strukturunda tək valideynli ailələrin mövcudluğu eşidilmir və ya çox nadir hallarda eşidilir. Lakin normal cütlüklü ailələrdə baş verən bir reallıq var. Evin kişisi, yəni ər, ata sanki yox kimidir və belə ailələr tək valideynli ailələrə çevrilmiş olurlar. Çünki bu cür atalar uşaqların tərbiyəsi ilə bağlı məsuliyyəti öz üzərlərinə götürmürlər. Beləcə övladlar, həmçinin gənclər məhv olmağa başlayırlar. Onlar bizim gözümüzün önündə məhv olurlar və biz buna görə cavab verməli olacağıq. Və uğursuz bir cəhd olaraq bu problemi həll etmək və bərpa etmək üçün biz öz uşaqlarımızı məscidə və ya mədrəsəyə atırıq. Bir neçə saatlıq normal məktəb günündən sonra sehirli bir cəhd kimi ailələrimizin və övladlarımızın mənəvi vəziyyətini düzəltməyə çalışırıq. Və bu həmin yaşlardakı uşağın səhvi deyil. Həmçinin bu məscidin də səhvi deyil ki, onu düzəltsin və ya həll etsin. Bunu anlamalıyıq ki, məscidlər təlim üçündür, tərbiyə üçün deyil. Təlim isə öyrətmək deməkdir. Məscidlər heç bir zaman uşaqları öyrətmək üçün yer sayılmamışdır. Əgər siz İslam tarixinə bir daha nəzər salsanız görərsiniz ki, məscid ancaq namaz üçün və alimlər tərəfindən hazırlanmış xüsusi elm halqaları üçün istifadə olunurdu. Lakin mədrəsələr uşaqlara ədəbin, ərəb dilinin, sünnənin və Quranın əsaslarını öyrətmək üçün nəzərdə tutulub. Bunlar məscidlə mədrəsəni fərqləndirən amillərdir. Lakin hal-hazırda məscidlər bu hala gəlib. Məscid elə bir yer olub ki, valideynlər uşaqlarının tərbiyə ala biləcəyini ümid edərək onları məscidə itələyirlər. Tərbiyə çox vacib bir qavramdır. Tərbiyə ərəb sözü olan Rabbə sözündən gəlir və yaratmaq, inkişaf etdirmək, başa çatdırmaq mənasını, mədəniyyət mənasını verir. Tərbiyə sevgi və zamanla bir şeyə vaxt ayırmaq deməkdir və son nəticə qayğısına qalınan və qorunan, bəslənən nəticədir. Elə buna görə də Rabbə sözü ərəbcədə bitkilər üçün, başlanğıcdan tam hazır olana qədər qayğısına qalınan layihələr üçün istifadə olunur. Yəni tərbiyə bu mənanı verir. Və tərbiyə üçün vaxt, iştirak və bir də murabbinin, yəni tərbiyə verən müəllimin olması vacibdir. Odur ki, tərbiyə məscidlərdə baş vermir. Tərbiyə sıravi müəllimlər tərəfindən də baş vermir. Çünki bütün müəllimlər ancaq təlim verə bilirlər. Sadəcə biliyi ötürürlər. Biliyi ötürmək isə məlumatı, informasiyanı uşağın beyninə yerləşdirməyə bənzəyir. Əgər uşaq sistemi başa düşmürsə və sistemin ədəbini anlamırsa, həmçinin necə davranacağını bilmirsə, bu elm, bu məlumat uşaqda necə bir fərq yarada bilər? Bu necə mümkün ola bilər ki, valideynlər öz 14-15-16 yaşlı uşaqları üçün məşğuliyyətlərin və proqramların çatışmamazlığından şikayətlənsinlər? Hansı ki, həmin valideynlər ilk 10 il ərzində uşaqlarının böyümə dövrünə tamamilə məhəl qoymayıblar. Bu cür valideynlər nə İslama, nə də onun elminə, nə sisteminə, İslamın ədəbinə qarşı bir marağı olmayan, beləcə 12-13-14 yaşlarında birdən-birə fərqli şəkildə dəyişəcək olan övladdan hansı möcüzəni gözləyirlər? Bu ümmət nə haqqında düşünür? Bu, bütün valideynlər üçün bir xəbərdarlıqdır. Ailələri ilə vaxt keçirmək əvəzinə özlərini uşaqlarından təcrid etməkləri, dünyanı ilk sıraya qoymaqları, ailələri ilə müqayisədə karyeralarını seçməkləri, dünyanı ailələrindən üstün tutmaqları, pulu, vəzifəni və əyləncəni, öz şəxsi arzularını ailələrindən üstün tutmaqları, yalnız özləri üçün nə isə etməkləri qəbul edilməzdir. Bu öncəliklər bizim cəmiyyətimizdəki gəncliyin məhv olmasına gətirib çıxaracaq. İdman və digər fəaliyyətlərin ümitsiz cəhd olaraq uşaqlarınızı qorumağa çalışdığı yerdə məscidlərin nə etdiyinin, məscidlərdən olan könüllülərin göstərdiyi xidmətin bir mənası olmur. Əslində, məscidlər çox şey edə bilərlər, lakin əlləri bağlıdır. Çünki bunun üçün əvvəlcədən valideynlərin iştirakı lazımdır. Onların sevgisi və diqqəti lazımdır. Və bunun edilməməsinin səbəbi də uşaqların tərbiyəsinin asan olmamağındadır. Uşaqların intellektləri, düşüncələri böyüklərdəki ilə eyni deyil. Onlar sizinlə bir yerdə olmaqla maraqlanmırlar. Onlar uşaq olduqları üçün bir çox şeydən uzaqlaşırlar. Onlar uşaq olduqları üçün çox şeydən narahat olurlar. Lakin siz bu tərbiyə işini düzgün etdiyiniz anda hətta özünüz də böyük mükafatlar, faydalar əldə etmiş olarsınız. Bu çox önəmli bir məqamdır. Allah Teala bunu əmr edir və vacib edir. Allah Teala Təhrim surəsinin 6-cı ayəsində belə deyir: Ey iman edənlər! Özünüzü və ailənizi yanacağı insanlar və daşlar olan oddan qoruyun. Əgər siz deyiləni etməsəniz, buna görə məsuliyyət daşıyacaqsınız. Bundan xoşunuz gəlsə də, gəlməsə də, siz əmr olunanı yerinə yetirməlisiniz. Lakin bu məsələnin müsbət tərəfi odur ki, bizdən istənləni etmək bizə fayda da verir. Baxmayaraq ki, biz Allah tərəfindən bunu etməyə məcbur olunuruq, biz fayda da qazanırıq. Bizlər təbiətimizdən asılı olaraq günahkarıq.
Hər adam övladı xəta edər, lakin xəta edənlərin ən yaxşısı tövbə edənlərdir, Allaha dönənlərdir. Və Allaha dönmək bizim özümüzü dəyişdirməli olduğumuzun fərqinə varmaqdır. Övladlarımıza daha çox vaxt ayırmaq, onlara vaxt verməkdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.